kardeşimin oğlu Seyfi Abdullah. Əzilib, çox əzildiyinə görə onu müalicə üçün Füzuli rayonunun xəstəxanasına çatdırıblar. Orada elə bil ki uşaq həlak oldu. O qədər yaxşı uşağıdır ki elə onu ata demiş. Ata kimi bir uşağıydı. Allah bütün evlatlarımıza can sağlığı versin. Hamısını elə Seyfi kimi ağıllı uşaq eləsin. O vətən üçün canından keçən uşaq idi, həqiqətən də elə idi. O da gəldi, ona qismət oldu şəhid. Allah təala bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə can sağlığı arzu edirik. Allah təala bu millətimizə həmişə yaxşı günlər qismət eləsin. O bədnam erməniləri də bizdən Allah təala kənarlaşdırsın. Seyfi bizim canımız, ciğərimiz idi, bizim istəkli balamız idi. Gəldi Allah təala belə qismət elədi. Vətən uğrunda getdi. Allah rəhmət eləsin.